İlahi, o gün mənə rəhm elə ki, adım adlardan siliniləcək. O gün mənə rəhm elə ki, zaman keçəcək. Mən unudulacam, adım unudulacaq. Hamı məni unudacaq, həmin vaxt mənə rəhm elə. O gün ki, gətirib öz yoldaşlarım, öz övladlarım məni öz əlləri ilə ki, qəbrə qoyub gedəcəklər. Məni sənə təhvil verib gedəcəklər. O gün mənə rəhm elə. Oradakı qərib olacam, oradakı heç kimim olmayacaq. Oradakı qəribliyimə rəhm elə. Əgər sən mənə rəhm eləməsən, kimi öz fəryadıma çağırım? Kimi səsləyim səndən başqa? Kimə yalvarım? Səndən uzaqlıq mənə miskin libası geyindirib. Səndən başqa günahlarımı bağışlayan tapmadım. Mən getdim, çox qapılara getdim. Elə bilmək ancaq sənin qapıva gəlmişəm, ha? Bütün qapılardan ümidim kəsilib deyə sənin qapıva gəlmişəm. Başa düşdüm ki, sənin qapından başqa günahımı heç bir qapıda bağışlatdıra bilmərəm. Sən də məni qapından qovsan, mən kimə pənah aparım? Kimin qapısına gedim? Mən kimi çağırım? Kimi köməyə çağırım? İlahi, mən səndən elə şey istəyirəm ki, mənim ona ləyaqətim yoxdur. Bunu da başa düşmüşəm. Bilirəm ki, mən ləyaqətim olmayan bir şeyi, layiq olmadığım bir şeyi səndən istəyirəm. Amma sənin xəzinən bizim istəklərimizdən çoxdur. Sən versən də səndən azalmayacaq. İmam Hüseyn ağa deyir, ilahi, sən qorxuvu mənim qəlbimə elə sal. Elə bir həddə gəlsin çıxsın ki, elə bir səni görürəm, belə yaşayım. Allaha elə ibadət eləyəsən, elə bil Allahı görürsən. Allahın günah qabağına çıxanda günahdan elə qaçasan, elə bil Allahı görürsən. Allah başa düşəsən ki, səni görür və sən də başa düşəsən, sən Allahı görürsən. Allahı görən göz, qəlb gözü heç vaxt günaha meyil eləməyəcək. Heç vaxt. Biri gəldi, Əli əleyhissalamdan soruşdu, ya Əli, Allahı görmüsən? İmam dedi, mən görmədiyim Allaha ibadət eləmərəm. Dünya gözü ilə yox, qəlb gözü ilə. Başqa bir hədisdə əleyhissalam deyir, hər nəyi ki gördüm, ondan qabaq Allahı gördüm. Ondan bir yerdə Allahı gördüm, ondan sonra da Allahı gördüm. Bir şeyi görəndə ondan bir yerdə 3 dəfə Allahı gördüm. İmam buyurur, kordur o göz ki, səni görmür. Ziyan eləyib o adam ki, sənin məhəbbətindən bir pay aparmayıb, sən məhəbbətindən ona verməmişsən, ziyandadır o adam.